بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين. Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Söhbətimiz İslam şəriətinin hökmləri barəsində riba mövzusunda idi. Bəyan oldu ki, riba iki qismdən ibarətdir. Alqı-satqıda olan riba və həmçinin borc müqaviləsində olan riba. Alqı-satqıda olan ribanı belə məna etdik ki, iki həmcins malların biri-biri ilə dəyişdirilməsi nəticəsində ələ gələn mənfəət riba sayılır. Bu şərtlə ki, bu mallar çəki vahidi ilə dəyişdirilən və alıb satılan mallardan olsun. Biz alqı-satqıda olan ribanın barəsində bu tərifi bəyan etdik. Amma borc müqaviləsində olan riba və həmçinin xalq arasında geniş surətdə yayılan riba bundan ibarətdir ki, hər hansı bir şəxs öz malını müəyyən müddət ərzində digərinə borc verir. Bu şərtlə ki, bir müddətdən sonra borcunu geri qaytararkən aldığından əlavə bir şey də onun üstündə qaytarsın. Əlbəttə, bunu biz bir sözlə, faizla verilən borc kimi də məna edə bilərik. Və lakin bu tərif bir miqdar borc müqaviləsində olan ribanın mənasını məhdudlaşdırır və dairəsini kiçildir. Çünki biz ötən söhbətlərimizdə də bunu qeyd etdik ki, mümkündür borc verilən miqdarı qədər də bunu geri alsın. Və lakin bunu faizlə deyil, başqa bir iş və ya digər bir mənfəət əvvəlcədən bunun üzərinə şərt etsin. Misal üçün, hər hansı bir şəxs digərinə borc verir 100 manat miqdarında və bunun miqdarında da qaytarmağını tələb edir. Və lakin bu şərtlə ki, hər hansı bir işi onun üçün görsün və ya bu şəxsi öz maşını ilə müəyyən bir məqsədə çatdırsın və ya digər bir mənfəətləri şərt eləyə, baxmayaraq ki, pulun həmin qədər dəyərini geri almasını tələb edir. Bu da borcda olan ribadır və ötən söhbətimizdə biz dedik ki, bu bütün peyğəmbərlərin dinində, o cümlədən İslam dinində şiddətli formada pislənmiş və haram elan olunmuşdur və bizim müstəhidlərimiz də heç bir ixtilaf olmadan buna fətva verib və buna nəzər verirlər. Amma dörd yerdə buyururlar riba və ribanın haram olması istisna olur. Birincisi, ata və evlad arasında olan ribadır. Yəni, ata edə bilər öz pulunu və malını öz oğluna və digər evladına borc versin və bu şərtlə ki, müəyyən bir miqdarda onun üzərində pul qaytarsın. Və həmçinin əksinə, evlad eləyə bilər öz atasına borc versin və faiz şərti də eləsin. Heç bir eybi yoxdur. Və həmçinin
ər və arvad arasında olan ribadır. İslam şəriəti bunu da bunların arasında icazə verir. Ər öz pulunu öz xanımına borc verə bilər və həmsinin əksinə riba şərti ilə. Əlbəttə, üçüncüsün və dördüncüsün mən burada tam şəkildə izah vermədən deyib keçirəm. Çünki bir miqdar geniş izahlara ehtiyacı var və hətta bəzi bunun biri bizim hal-hazırki gündə mövzudan xaricdir. Onun birisi müsəlman və hərbi kafir arasında olan ribadır. Buna kafiri hərbi deyirlər. Bu şərtlə ki, ribanı alan müsəlman olsun. Kafiri hərbinin barəsində biz istəsək söhbət edə kafiri hərbi kimlərdən ibarətdir. Özü bunun müstəqil bir neçə dəqiqəlik veriliş istəyir, bəlkə də çox bunun barəsində danışaq. Ancaq qısaca olaraq bundan ibarətdir ki, kafiri hərbi neçə mənası var və lakin buradakı bəhsimizdə kafiri hərbidən məqsəd kafiri zimminin müqabilində olan kafirdir. Kafiri zimmi o şəxsdən ibarətdir ki, xülasə şəkildə İslam və müsəlmanların himayəsi altında yaşayan kafirdirlər. Bax, bunları qırağa qoyduqdan sonra digərləri ümumi formada kafiri hərbi sayılırlar. Buyurur ki, müsəlmanla bunların arasında olan ribanın eybi yoxdur. Əlbəttə, kafirlərin İslam şəriəti baxımından digər qisimləri də var, kafiri müahəd, amma hələlik bizim bəhsimizi bu uzatdığı üçün artıq bunlara biz toxunmuruq. Dördüncüsü, malik və məmlük arasında və ya belə deyək, qul və onun ağası arasında olan ribadır ki, burada hal-hazırda dördüncü qisim bugünkü gündə bunun mövzusu artıq xaric olmuşdur, bunun mövzusu mövcud deyil və İslam şəriətinin ən mühüm bizə verdiyi töhfələrdən biri bu dünyaya quldarlığın aradan getməsi oldu. Yəni, İslam dininə qədər və hətta İslam dini gələndən sonra da bir miqdar bu quldarlıq dövrü özünü göstərdi. Amma İslam dini müəyyən bəhanələrlə və müəyyən yollarla bu quldarlığı aradan apardı. Əlbəttə, bunun özünün tarixi bəhsi vardır ki, gərək öz yerində bu barədə söhbət olunsun. Məqsədimiz bundan ibarətdir ki, hal-hazırda 3 yerdə riba halaldır, yəni riba almaq olar. Birincisi, ata və evlad arasında, ikincisi, ər və arvad arasında, üçüncüsü, müsəlman və kafiri hərbi arasında olan riba, əlbəttə bu şərtlə ki, ribanı alan, yəni o artığı alan müsəlman olsun. Bizim bugünkü söhbətimizdə yeni bəhs bundan ibarətdir. Biz ribanın barəsində danışarkən bəyan etdik ki, riba müqaviləsi haramdır. İstər bu riba müqaviləsi alqı-satqıda və alverdə olsun və ya borc müqaviləsində olsun. Heç bir fərqi olmadan haramdır. Sual bundan ibarətdir ki, bu haramlıq bu müqavilələrin batil olmasına səbəb olur, yoxsa yox? Bunu bir miqdar, bir dəfə qısa və bir dəfə bir daha artıq geniş məlumat vermək istəyirəm. Qısa cavabı bundan ibarətdir ki, borc müqaviləsində olan riba borcun batil olmasına səbəb olmur. Və lakin, alqı-satqıda olan riba bu alverin batil olmasına da səbəb olur. Bu
Əgər bir miqdar burada açıqlansa, gərək biz birinci batilin nə olduğunu bilək. Bir dəfə biz hər hansı bir ibadi əməlin batil olmasından danışırıq. Bir dəfə ibadi deyil, qeyri-ibadi əməllərin batil olmasından söhbət edirik. Söhbətimizin əvvəlində müqəddəmə ünvanı ilə biz söz açanda müamilat və ibadat qismindən söhbət etdik və bəyan etdik ki, müamilat nədir və ibadət nədir? Məlum oldu ki, ibadət Allah təbarək və təala əmrinə xatir olunan əməllərdir. Namaz, oruc, xums və zəkat kimi bu misallar vuruldu. Və lakin müamilat ümumi şəkildə biz dedik ki, müəyyən müqavilələr nəticəsində olur və daha doğrusu müəyyən müqavilələrdir, kontraktlardır və əqdlərdir. Baxın, ibadətdə batil olmağın mənası, yəni bu əməlin kifayət etməməsi və yenidən bunu təkrar etməyə ya əda şəklində, ya qəza şəklində ehtiyac var. Bəs ibadətdə batil olmağın mənası qəzana və ya ədaya ehtiyacın olmasıdır. Və ibadətdə əməlin səhih olmasının mənası, yəni qəzaya və ədaya ehtiyacının olmamasıdır. Yəni bu əməlin kifayət etməsidir. Biz namaz və oruc misalını buna göstərə bilərik. Əgər hər hansı bir şəxsin namazı batildirsə, yəni bu namazın əgər vaxtı keçməyibsə əda eləməli, vaxtı keçibsə qəza eləməlidir. Əgər səhihdirsə, yəni əda və qəzaya ehtiyacı yoxdur. Amma müamilat bəhsində batil olmağın mənası və ya səhih olmağın mənası başqa bir şeydir. Bu, bizim bəhsimizə aid olduğu üçün buna bir miqdar artıq diqqət edək. Müamilatda, o cümlədən borc müqaviləsində və ya alver müqaviləsində və digər müqavilələrdə batil olmağın mənası, yəni onun nəticəsinin, yəni hər hansı bir müqavilənin nəticəsinin olmamasıdır. Səhih olması, yəni o müqavilənin nəticəsinin meydana çıxmasıdır. Misal üçün, bugünkü söhbətimizin təqribən vaxtının axırlarıdır. Bu misalı vurub, inşallah söhbətimizin davamını gələn verilişimizdə bir miqdar daha artıq və ətraflı şəkildə söhbət edərik inşallah. Əgər müamilatda batildirsə, yəni onun nəticəsinin olmamasıdır. Təsəvvür edək, alqı satqıda, alverdə. Əgər hər hansı bir alver səhihdirsə, yəni satan şəxsin mülkü alan şəxsin mülkiyyətinə keçib və onun mülkü satan şəxsin mülkiyyətinə keçib. Yəni, bunların mülkləri bir-birinin mallarının müqabillərində verdiyi dəyərli hər hansı bir mal bir-birinin mülkünə keçmiş olur. Bu, bunun nəticəsidir. Əgər bu müqavilə batil olarsa, yəni bunların malları bir-birinin mülkiyyətinə daxil olmur. İnşallah söhbətimizin davamını gələn verilişimizdə sizə təqdim edəcəyik. Sizin hamınızı Allaha tapşırır, dünya və axirətdə sizin üçün xoşbəxtlik arzulayırıq. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Allahumma salli ala Muhammedin və ali Muhammedin. Allahumma salli ala Muhammedin və ali Muhammedin. Allahumma salli ala Muhammedin və ali Muhammedin. Allahumma salli